Değerli tamaşaçılar, hoş gördük sizleri. Bugünləri Ukrayna Rusya savaşı dünyanın ən aparıcı mətbuatının gündəm mövzusudur. Bütün dünya ictimaiyyəti bugün müharibənin nə vaxt dayanacağı ilə bağlı fikirləşirlər. Amma bugünləri hər bir müharibədə o xalqın yeni qəhrəmanları yetişir, yeni qəhrəmanlıq nümunələri sərgilənir. Yəqin ki, bu yaxınlarda məlumatınız oldu. Rusya Ukrayna işğalı zamanı adalardan birində 11 nəfər Ukrayna hərbçisinə təslim olmaqla bağlı xəbərdarlıq olunub Rus gəmisində olan hərbçilər tərəfindən və düzdür, Ukrayna hərbçiləri onlara elə bir cavablar səsləndirib ki, efirdən deyiləsi mümkün deyil və onların 11-i də orada həlak oldu, amma işğalçılara boyun əymədilər. Əlbəttə zaman keçəcək. 11 nəfər heykəli məsələ Ukrayna tərəfindən azad Ukraynalılar, azad Ukrayna ordusu tərəfindən elə məhz o həlak olduqları yerdə onların abidəsi uzaqlaşacaq. Onların adına məktəblər olacaq və bundan sonra 100 il, 200 il sonra Ukrayna xalqı öz qəhrəmanların həmişə yad edəcək. Dəyərli izləyicilər, bizim də Azərbaycanda 44 günlük savaşda kifayət qədər qəhrəmanlar oldu ki, bu günləri onlar bizdən əvvəlki nəslin qəhrəmanlığını yaşadıb, bizdən sonraki nəslə çatdırmaqdan ötürü adlarını həyatın, tarixin qızıl səhifəsində yazıldı, qəhrəmanlıq səhifəsində yazıldı. Və dünənləri mən çox hörmətli polkovnikimiz, dəyərinə, belə sav adına dəyər verdiyim, intellektinə hörmətlə yanaşdığım polkovnik Zahid Teymurovun dünənləri bir yazısını oxudum. Mənə çox belə o qədər xoşum gəldi o yazıdan və istədim ki, onu tamaşaçılarımız da bilsin, baxsın. Demək, cənab polkovnik də yəqin ki, o səhnəyə baxıbdır və çox o içində bir, siz nətərdə o zabit. Mən bəri başdan deyim ki, mən həmişə cənab polkovnikin yazılarını oxuyuram, statuslarını oxuyuram. Çox intellektli bir zabitdir, çox zavadlı zabitdir və onun içində o qədər böyük bir o qəhrəmanlıq, milli qəhrəmanlıq, milli sevgi, Azərbaycan sevgisi vulkan kimi püskürür və həmişə istəyirəm ki, onun yazdıqlarından insanlara da nəsə çatdıraq. Oxuyun və o insanlar da, o tamaşaçılar da, izləyicilər də öyrənsinlər. Demək, cənab polkovnik yazıb. Adı Qorxma. Söz ustası deyiləm. Sözü söz kimi anlayanam və söz kimi dərk edənəm. Eyni zamanda sözün altında sözlər yatdığına da əminəm. Lakin müharibə insanı kimi həyat və ölüm arasında bir anın tam dərinliyini, tövlüyünün və faciəsini iki cümlədə dərk etmişəm. Birincisin Qarabağ döyüşlərində, ikincisin Rusiya-Ukrayna müharibəsində. Hər ikisi yaşamaq üçün ölmək zərurətini mənə anladım. Hər iki cümlənin aid olduğu həyatın və ölümün hər üzünü ölçməyə nə ölçü satar, nə milyon kitablarla təhlil satar. Yəqin ki, tanıyırsınız cənab polkovnik, Qarabağ savaşında xüsusi əməliyyatlara, yəni qələbəmizlə yekunlaşan bir əməliyyatlara imza atan polkovnikdir və çox da savadlıdır. Qorxma. Horacın üstündəki təpədə qərargah zabitlərinin hərəkətinə atəş örtüyü verən əskəri düşmən snayperi ayağından yaraladı. Qaraxmanın qarşısını alandan sonra etirazına baxmayaraq Şükürbəylikdə qurulmuş Səhra hospitalını aparmağa göstəriş verdim. Tanıyırdım xalqın uşağını. Daim mənim şayət edirdi. Axşam döyüş səngən kimi gəldim hospitala. Həkimdən əskəri soruşdum. Dedi, çox qan itirib, gücsüzük. Sönük gözləri taqətdən tam düşdüyünü bildirirdi. Əlbi qoydum soyuq alnına. Dodağının kənarı azacıq qaçdı. Həmişəlik itirirdim onu. Beynim ağrı ilə söz axtarırdı ona deməyə. O sözü tapana qədər yersiz digər söz çıxdı ağzımdan. Qorxma.
sifəti canlandı əskərin. Dodaqları pıçıldadı. Qorxmuram. İnsanın sonu bəlli. Əməlin haqdırsa, ölüm dəhşət deyil. Qorxma ölümdən. Zülmə meydan oxuyub gedirsən. Zülümkara həyatı cəhənnəm edib gedirsən. Rus hərb gəmisi. Bax, bayaq danışdığım dəyərli izləyicilər həmən mövzudur. Nəhəng qorxuz Rusiya hərbi gəmiləri Ukrayna İlan adasına həmlə edir. Adanı qoruyan heyətin yeganə sağ qalma şansı təslim olmaq. Yəqin ki, bütün dünyadan sorsaydılar cavab bir olardı. Təslim ol uşaqlar, həyatınızı xilas edin. Rus hərbi gəmisi son xəbərdarlıq edir. Təslim olun, həyatınıza zəmanət veririk. Heyət ani bir qərar verib, qüdrətli, nifrətli istehza ilə qorxmazlığın əlçatmaz həddində cavab verir. Rus hərbi gəmisi, get, tullan. Erməni quldurlarının siyahının başına dirəndiyi halda Azərbaycan əskəri, özür istəyirəm, erməni quldurlarının silahının başına dirədiyi halda Azərbaycan əskəri Amin Musayev də düşməni ora göndərmişdi. Həyatı sarsıdıb ona meydan oxuyan oğulların nümunəsi əbədi yaşayacaq. Güclünün zəifə aziz qibdəsi olacaq. Bax, çox maraqlıdır, dəyərli izləyicilər. Əlbəttə, bizim özümüzün o qədər qəhrəmanlarımız var ki, bax, indi cənab polkovnik illər öncə bir əskərini düşmən snayperlə vurub və əskərinin son nəfəsində gedir, döyüş dayanır, bir vaxt tapır, bir yarım saat, bir saat gedir, hospitalda əskəri ziyarət edir və deyir ki, qorxma. Əgər sən haqsansa, burada qorxulu bir şey yoxdur. Mən bunu bir borc bildim, dəyərli izləyicilər, sizlərə çatdıram, oxuyasınız, baxasınız, tanış olasınız. Çox maraqlı bir mövzudur. Əlbəttə, bunun çox bir dərin mahiyyəti var, fəlsəfi mahiyyəti var. Mən buradan təşəkkür edirəm cənab polkovnikə ki, arada belə bir yazılar yazın, sizdə o qədər maşallah xəzinə var beyninizdə, hərbi xəzinə. Çünki siz özünüz Azərbaycan dövlətinin hərbi sərvətisiniz. Və yazın ki, biz də izah edək, rəy verək, şərh verək ki, qoy izləyicilərimiz də dinləsin və marifləndirici nəsə bir şey qazanıb gələcək nəsillərə. Kim harada təbliğat apara bilirsə, orada təbliğat aparsın. Orta məktəbdə, ali məktəbdə, zavodda, fəhlələr arasında, işçilər arasında, hər yerdə bu təbliğatı aparmaq lazımdır. Dəyərli izləyicilər, mən sizə sağollaşıram, sağ olun. Növbəti görüşlərə dək və xahiş edirəm sizdən bir daha ki, kanalımıza abunə olun, verişlərimizi bəyənin, paylaşın. Sağ olun, növbəti görüşə dək.